Bizə qarşı törədilmiş cinayətləri heç zaman unutmasaq da, gələcəyə baxmalıyıq. Qarabağda reinteqrasiya qaçılmazdır və reallaşacaq. Bunu Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin üzvü Kamal Cəfərov Assambleyanın yaz sessiyasında deyib. Millət vəkili bildirib ki, hazırda Qarabağda yenidən qurmanın birinci mərhələsi gedir və bunun üçün müxtəlif əməkdaşlıq formatları yaradılır. Bir neçə gün əvvəl Miqrasiya Komitəsi rəhbərliyi Qarabağda minaların səbəb olduğu ölüm hallarının artmasına görə narahatlığını bildirdi. Üçtərəfli bəyanatdan sonra azad edilmiş ərazilərdə minalar 20 Azərbaycanlı mülki şəxsin ölümünə səbəb olub. Bu, ermənilərin törətdiyi daha bir müharibə cinayətidir. Buradan Xankəndi, Ağdərə, Xocalıda yaşayan Rus sülhməramların da olduğu yerlərdəki ermənilərə səslənmək istəyirəm. Biz o erməniləri öz vətəndaşlarımız sayırıq. Reinteqrasiya qaçılmazdır və gerçəkləşəcək. Bir çox insan sülhün mümkünlüyünə inanmaya bilər. Ancaq bu, Ermənistan hökumətinin yaymağa çalışdığı təhlükəli bir fikirdir. Bizə qarşı edilmiş cinayətləri heç bir zaman unutmasaq da, biz gələcəyə baxmalıyıq. Biz mütləq sonsuz barış konsepsiyasına deyil, əldə edilə bilən praktik sülh konsepsiyasına istinad edirik.